Həkim kimi uzun və çətin bir yol keçmisiniz. Maraqlıdır, bu yolda sizi daha çox nə müşayiət eləyib? Çox təşəkkür edirəm. Gözəl bir sualdır. Bəli, böyük bir zaman keçdi. Böyük bir zaman praktik olaraq gündə onlarla xəstələrlə, bunu aylara, illərə vursaq, yüzlərlə, minlərlə xəstələrimiz var. Həkimlik çox məşəqqətli, zor bir sənətdir. Bu sahəyə gəlmək həqiqətən özünü insanlara həsr etməkdir. İnsan həyatına toxunmaqdır. Bu çətin nə qədər də məşəqqətli bir yol olsa, bizi sakitləşdirən, bizi rahatlaşdıran xəstənin minnətdarlığıdır. Xəstənin bir içdən gələn çox sağ ol deməyi bizim üçün xəzinələrdən biri artıqdır. Bizə xəstələrin müşayiət etdiyi təşəkkürlər hər zaman dayaq olub, bir o çətinlikləri bizə unutdurubdur. O baxımdan sağ olsun bizim qədir bilən xalqımız hər zaman həkimini hörmətlə, minnətlə qiymətləndiribdir, hər zaman təşəkkür edibdir. O baxımdan nə qədər əziyyət çəksək də xəstənin sağalması bizi hər zaman xoşbəxt edibdir.